Abşeron rayonunda təhsil müəssisələrinin istiliklə təchizatında bu il çətinlik gözlənilmir. Rayon təhsil şöbəsindən verilən məlumata görə məktəblərdə qışa hazırlıq tam yerinə yetirilib. Buna misal olaraq Xırdalan şəhər 4 nömrəli tam orta məktəbi göstərmək olar. Sözü gedən təhsil müəssisəsinin rəhbəri Zəminə Nuriyeva bildirdi ki, ötən tədris ilində olduğu kimi bu mövsüm də məktəb müasir istilik sistemi ilə qızdırılır. Qazanxana mövcud olan məktəblərdə qaz qurğuları təmir edilib və xətlərdə yoxlamalar aparılıb. Hava şəraiti nəzərə alınmaqla məktəb istiliklə tam təmin edilib. Direktor qeyd etdi ki, sözügedən təhsil ocağı rayon rəhbərliyi tərəfindən daim diqqət mərkəzində saxlanılır. Məhz buna görə də məktəbə istilik noyabr ayının 15-dən etibarən verilib. Məlumat üçün bildirək ki, hazırda Xırdalan şəhər 4 nömrəli tam orta məktəbdə 976 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 91 müəllim heyəti məşğul olur. Xırdalan şəhər 5 nömrəli tam orta məktəbdə də müasir tipli istilik sisteminin quraşdırılması soyuq havada sinif otaqlarında heç bir problem yaratmayıb. Təhsil ocağında quraşdırılmış müasir avadanlıqların mövcudluğu dərs saatının sonuna dək sinifləri eyni temperaturda saxlaya bilir. Məktəblərdə istilik sisteminin olması şagirdlərin və müəllimlərin sevincinə səbəb olur. Direktor Şahin Yusifovun sözlərinə görə, məktəbin bütün sinif otaqları ayrı-ayrı fən kabinetləri bu il noyabr ayından etibarən istiliklə tam təmin edilib. Direktor onda bildirib ki, Xırdalan şəhər 5 nömrəli tam orta məktəbin ilbəil uğurları da artır. Tələbə qəbulunda yüksək nəticələr göstərmiş və ardarda 2 il 700 bal yığan məzunlarımızın olması elə bunun əyani sübutudur. Məlumat üçün bildirək ki, hazırda təhsil müəssisəsində 2341 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 152 müəllim heyəti məşğul olur. Gültəkin Əliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.